Aha. Yani kuru sularının, daha doğrusu dünya okeanının sularının fiziki kimyevi xassələri ilə biz davam edirik. Hidrosfer bölməsinin davamıdır bu mövzu. Təbii ki, okean sularının fiziki kimyevi xassələri. Ümumiyyətlə siz bilirsiniz ki, okean suları daima insanların maraq dairəsində olur. Niyə görə? Xüsusən bu ötən əsrdən başlayaraq, yəni 20-ci əsrin əvvəllərindən İsveçrəli okeanologlar, bunlara biz deyəcəyik Jean Picard, yəni yoldaşlar, görək bunun da xidmətləri nələrdir? Jean Picard yazırdı ki, biz quruda yaşadığımıza görə onu yer adlandırmışıq. Əslində isə onun adı dəniz və ya nə olmalı idi? Okean olmalı idi. Bunun səbəbi yalnız su bizim planetimizdə həyatın olmasına şərait yaratmışdı. Yəni bilirsiniz, birinci okean yaranmışdı. Ondan sonra o aid quru parçası Pangea formalaşmışdı. Okean sularını həll olmayan tapmaca adlandırırdı Jean Picard və doğrudan da okean suları bizim fikirləşdiyimiz kimi belə deyək də sadəcə duzlu deyil. Yəni sırf duzlu deyil də, həm duzludur, həm də yoldaşlar okean suyu maye halda olan maye, filizdir. İndi Gezə İsmailin bunun mənası nədir? Okean suyunun tərkibində həll olunmuş şəkildə demək olar ki, bütün kimyəvi elementlər var. Bu, ümumi xüsusiyyətlərdir. Yoldaşlar, mütəxəssislərin hesablamalarına görə, əgər okean və dənizlərdəki kimyəvi elementləri okeandan ayırmaq mümkün olsaydı, həmin duzlarla yer səthində 90 metr qalınlığında təbəqə yaratmaq mümkün idi. Həmin o duzlarla birgə. 90 metr qalınlığında bir təbəqə. Tədqiqatların nəticəsindən məlum olub ki, yoldaşlar, ilkin su yadınıza gəlirsə, kütləvi vulkan püskürmələrindən sonra Ayerasından sonra yaranan sudur ki, ilkin su vulkan püskürməsi zamanı ayrılan Juvenil su adlanırdı. Juvenil nə yoldaşlar su. Alınca biz qeyd eləyəcəyik ki, Juvenil su hesabına Juvenil suyun tərkibində daha çox xloridli məhsullar var idi. Xloridli, belə deyim, xassəyə malik idi. Daha sonra okean suyuna, xloriddən sonra qarışdı, üstə gəlinsin. Təbii ki, silisiumlu suxurlar. Silisi umlu suxurlar. Onun ardınca biz bilirik ki, çaylar vasitəsilə yadda saxlayaq. Yəni çaylar vasitəsilə dünya okeanının tərkibinə müvafiq olaraq yoldaşlar biz qeyd edirik ki, daxil oldu karbonatlı suxurlar. Karbonatlı suxurlar. Ardınca biz qeyd edirik ki, bu əlaqədən, yəni xloridli silisiumlu karbonatlı suxurların qarışıqlıqla əlaqəsindən formalaşdı. Təbii ki, biz buna belə deyək. Bu əlaqədən formalaşdı. Xloridli karbonatlı su. Xloridli karbonatlı su. Ardınca biz nəyə baxacaq? Sonrakı geoloji mərhələlərdə bitkilər meydana gəldi. Yoldaşlar, bitkilərin yaranması ilə nə baş verəcək? Gəlin fikir verək. Bitkilərin meydana gəlməsi formalaşdıracaq fotosintez prosesi. Fotosintez prosesi zamanı əlbəttə ki, suda sərbəst oksigen və azot qazları yarandı. Suda yarandı yoldaşlar, bir oksigen qazı, bir də əlbəttə ki, azot qazları. Həmin oksigen azot qazları yarandı. Üzvi maddələrin çürüməsi hesabına isə, bunu biz belə deyəcəyik, üzvi maddələrin çürüməsi. Üzvi maddələrin çürüməsi hesabına və okean dibindəki vulkanik çatlardan, bunu belə deyək, vulkanik çatlar. Bax, bu iki şeydən, yəni üzvi maddələrin çürüməsindən və vulkanik çatlardan yer kürəsinə daxil oldu karbon qazı. Deməli, bu iki komponentdə bir, bitkilərin çürüməsi, iki, vulkanik çatlar. Bunlar formalaşdırdı. Hansı qazı? Karbon qazının daxil olmasına səbəb oldu. Ümumiyyətlə siz bilirsiniz ki, Günəş sisteminə daxil olan əksər planetlərdə bu və ya digər şəkildə su var. Məsələn, biz deyəcəyik Pluton, Neptun, Saturn, Mars planetində qalın buz örtüyü ilə Veneranın isə qızmar buxar ilə örtülü olduğu güman edilib. Yəni birində buz formada, bərk formada, birində də digərlərində buxar halında su var. Yoldaşlar, mikroorqanizmlər və digər amillərin təsiri ilə isə biz burada deyəcəyik ki, yəni mikroorqanizmlər və digər amillərin təsiri okean suyunun tərkibinə görə xloridli sulfatlı sular yarandı. Həmçinin yoldaşlar
Natrium, magnezyumlu, magnezyumlu. Tabii ki suya çevrildi ki bu da hemen o magnezyumda suya acı tam verdi. Acı tam verdi. Yolaşar. Biz bu prosesin adına deyirik duzluluk. Siz bunu da bilin ki dəniz suyunun tərkibində insan qanının kimyəvi tərkibinə çox yaxındır. İnsan qanının da duzluluğu 10 promildir. Təsəvvür eləyin, insan qanında da 10 promil müvafiq olaraq duzluluq var. Duzluluq. Yəni bu dünya okeanı duzluluğu ilə eynidir. Yəni promil isə nədir? Promil söhbəti ədədin mində bir hissəsinə deyilir. Promil. Duzluq promillə ölçülür, mində bir hissəyə. Yolaşın. Deməli, duzluğu promil ilə, yəni 1000 qramda olan suyun duzun miqdarı ilə, qramla miqdarı ilə ölçürlər. Bunu buradan qeyd eləyək. Duzluluq adlandı təbii ki, promil ilə ölçüldü. Promil. İşarə olaraq baxın budur. Və 1000 qram suda, 1000 belə deyək, qram suda 1000 qram suda neçə qram duz varsa, neçə qram duz varsa bununla müəyyənləşdirilir. Və xəritələrdə eyni duzluğa malik olan nöqtələri birləşdirən xəttlər isə bildiyiniz kimi izoqalin adlandırılır. Yəni eyni duzluğa malik nöqtələri birləşən xəttlər. Dünya okeanının suyunun duzluğu təbii ki hər yerdə eyni deyil. Bu ilk növbədə temperaturdan, duzluq ilk növbədə asılıdır. Temperaturdan və bir də təbii ki asılıdır üstəgəl yağıntılardan. Gəlin bunun anlamını başa düşək. Yağıntılar. Deməli yoldaşlar, siz bilirsiniz ki temperatur yüksək olanda səthdən daha çox su buxarlanır. Burada baş verir buxarlanma. Buxarlanma. Buxarlanma suyun buxar halında atmosferə daxil olmasıdır ki, o zaman su gedir, duz qalır və nəticədə bu temperatur yüksək olduqda buxarlanma çox olur və nəticədə duzluluq artır. Duzluluq artır. Yağıntılara biz belə deyim, həmin o buxarın su havada kondensasiya olur, yer səthinə düşməsi, yəni yağıntıların çox düşməsi, bunlar şirin su kütləsi olduğu üçün səthə düşərkən duzluluq müvafiq olaraq nə inir gözəl yoldaşlar? Duzluluq azalır. İndi belə bir ifadə deyirik. Ekvatorial enliklərdə siz bilirsiniz ki, baxın bunu belə qiymətləndirək. Ekvatordan qütbə doğru. Ekvatorial tropik, mülayim və təbii ki qütbətraf ərazilər. Ekvatorial enliklərdə yağıntıların miqdarı çox olduğundan okean səthində duzluluq nisbətən aşağıdır. Bu rəqəm ekvatorialda 34-35 promildir. Promillə ölçülür biz dedik. 34-35 promil. Yoldaşlar, tropik və subtropik enliklərə gələndə burada vəziyyət dəyişir. Tropiklərdə havanın temperaturu isti olduğu üçün yağıntının miqdarı az və buxarlanma çoxdur. Rəqəm qalxır olur müvafiq olaraq 37, 36-37 promil. Yəni daha yüksək. Bu tropiklərdədir. Ardınca biz qeyd eləyəcəyik ki, mülayim enliklərdə bu rəqəm düşür. Əlbəttə ki, həm yağıntının çoxluğu, həm də buxarlanmanın azlığı ilə 33 promilə. Qütb ətrafında isə bu rəqəm düşür. Təbii ki, 32 promilə. Və bununla da ekvatordan tropikə doğru artır, mülayim və qütbə doğru duzluluq nəyinir? Azalır. Yoldaşlar, qütbətraf ərazilərdə duzluluğun aşağı olması həmin ərazilərdəki buzlaqların hesabınadır. Bilirsiniz ki, daimi buzlaqlar qoparaq okeana düşdüyü zaman aysberglər yaradır və onlar da əriyərək duzluluğu azaldır. Duzluluq göründüyü kimi təkcə coğrafi enlikin hesabına dəyişmir. Yəni ekvatordan qütbə doğru dəyişmir. Bu duzluluğa təsir edən digər faktorlar, yəni temperatur və yağıntıdan sonra bunlar əsas faktorlardır və bunu biz burada qeyd elədik. Bu əsas faktorlardan sonra duzluğa təsir edən digər amillərə aiddir. Deməli, birincisi, bura aid olacaq okeanlara tökülən iri çaylar, çay mənsəbləri. Deməli, bir, iri çay mənsəbləri. Yoldaşlar, buna mən nümunəni belə verim sizə. İri çayların mənsəblərində duzluluq azalır. Məsələn, ekvatorial enliklərdə Atlantik okeanının bir qərb hissəsini, bir də şərq hissəsini götürsəz, qərbinə Cənubi Amerikadan bol sulu Amazon çayı, şərqinə isə Afrikadan bol sulu Konqo çayı tökülür. Ekvatorial enliklərin Atlantik okeanının mərkəz hissəsində duzluluq 34-35 promil olduğu halda, 34-35 promil olduğu halda,
İri çayların, yani Amazon ve Kongo çaylarının töküldüğü mənsəblərdə şirin su ehtiyatları gəldiyi üçün duzluluq müvafiq olaraq azalır. İkinci xüsusiyyət nədən ibarətdir? Siz bilirsiniz ki, okean sularının duzluluğuna təsir edən digər bir faktor okean cərəyanlarıdır. Okean cərəyanları. Yoldaşlar, okean cərəyanları ilə bağlı belə bir hadisə deyəcəyik ki, okean cərəyanları ilə bağlı belə bir hadisə deyəcəyik ki, okean cərəyanları duzluluğun üfüqi paylanma qanuna uyğunluğunu pozur. Necə pozur? Okean cərəyanları iki cürdür. İsti cərəyanlar, soyuq cərəyanlar. Bildiyiniz kimi isti cərəyanlarda isti su kütlələri intensiv şəkildə buxarlanır və bu zaman duzluluq artır. Burada biz deyəcəyik ki, duzluluq nə olur? Artır. Amma soyuq cərəyanlarda soyuq su kütlələri buxarlanmadığı üçün orada duzluluq müvafiq olaraq az olur. Deməli, isti cərəyan keçən sahillərdə duzluluq artır. Soyuq cərəyan keçən sahillərdə isə duzluluq azalır. Bu bizi çaşdırmasın. İsti cərəyan biz qeyd edirdik ki, yağıntı verir. Amma yağıntını təbii ki, aparıb materiklərə verir. Ona görə də okeanlarda su buxarlanıb materikə doğru istiqamətləndiyi üçün okeanların duzluluğu artır. Yoldaşlar, bundan əlavə biz qeyd edəcəyik. Okean səthində duzluluq müxtəlif olsa da, okeanın səthində duzluluq müxtəlif olsa da, okeanların dibinə düşəndə, yəni təqribən 2000 metr dərinlikdə, 2000 metrdən dərin hissələrdə duzluluq əlbəttə ki, aşağı olmaqla 35 promildir, 35 promil. Və bu rəqəm burada sabit qalır. Sabit. Deməli, bu fərqlilik ki var, 34, 35, 36, 37, 33, 32. Bu fərqliliyə təsir edən amillər, bir, havanın temperaturu, iki, əsas amil, yağıntının nisbəti, təbii ki, ondan sonra iri çaylar, okean cərəyanları və qütb ətrafı nələr olduğu, buzlaqlar. Buzlaqların əriməsi də əlbəttə ki, birbaşa təsir elədi. Amma bu fərqlilik yalnız sət sularındaydı, yəni ən üst hissədə. Okeanların 2000 metrdən dərində olan hissələrində isə duzluluq sabitdir, 35 promil. Məsələn, mən belə bir ifadə işlədirəm. Baxın bura diqqətlə. Biz tropik enliklərdə okeanın səthindən, yəni 0 metrdən biz dərinliyə doğru düşsək, buranı biz dərinlik kimi qeyd eləyək, dərinlik. 0 metrdən biz 2000 metr dərinliyə düşsək, tropik enliklərin bu hissələrində, sıfırda, yəni 0 metrdə, dərinliklərdə biz tropik enliklərdən danışırıq. Tropik enliklərdə səthdə əlbəttə ki olur 36-37 promil. 36-37 promil. Amma 2000 metr dərinliyə biz düşdükdə, bir dənə bura bir dənə qrafik olaraq yadda saxlayaq. Bu zaman duzluluq 2000 metrə doğru azalır, sonra sabit qalır. Necə sabit qalır? Çünki burada olur əlbəttə ki 35 promil. Dedi axı 2000 metr dərinlikdə sabitdir. 35 promil. Qütb ətrafından biz gəlsək, qütb ətrafında vəziyyət belədir. Qütb ətrafı enliklərdə vəziyyət belədir ki, orada əlbəttə ki səthdə, yəni 0 metrdə bu rəqəm 32 promildir, 32 promil. Amma 2000 metr dərinlikdə vəziyyət belə olacaq. Burada 35 promil olaraq sabit olduğu üçün qütb ətrafı fərq etmir artıq hər yerdə. Sabit əvvəl azalacaq, sonra sabit qalacaq. Bu da dərinliyə doğru əlbəttə ki duzluluğun paylanması. Bir də deyirik, okean sularının duzluluğu əsasən səthdə müxtəlif olur. Yəni birbaşa atmosferlə əlaqəli olan hissəsində. Amma 2000 metr dərinlikdə duzluluq sabit 35 promildir və bunun indi sabit qalmasını mən sizə izah eləyəcəm. Siz bilirsiniz ki, dünya okeanının ən duzlu əraziləri var. Bunlara nümunə olaraq biz deyə bilərik, təbii ki, bu hissədə qeyd eləyək. Qırmızı dəniz. Yolaşar, Qırmızı dənizdə duzluluq 42 promilə yaxındır. Yəni 1000 qram duzun suyun daxilində 42 qram duz var. Baltik dənizi hansı ki qütb ətrafı ərazilərdə daha şimalda yerləşir. Bu zaman burada biz qeyd edək duzluluq 10 promilə qədərdir. 10 promilə qədər. Belə bir ifadə deyək. Duzlu su sahəsi daha yaxşı örtdüyünə görə suda onun sürəti təbii ki 1500 metrə çatır. Suya, deməli duzlu suda səs dalğasının yayılma sürəti ilə biz keçən dəfə də tanış olduq. Bu exolot cihazı idi. Exolot cihazının göndərdiyi səs siqnalı 1 saniyəyə 1500 metr yol qət edirdi. Suyun kimyəvi tərkibi duzluğu onun temperaturuna güclü təsir göstərir. Suyun temperaturu təbii ki havanın belə deyim birbaşa olaraq günəş radiasiyasının suya təsirindən asılı idi. Yəni günəşin düşmə bucağından asılı idi. Bu oldu əlbəttə ki okean suyunun müvafiq olaraq
tuzluluğuna təsir edən faktorlar. İndi gəlir yenə. Okean sularının tuzluluğundan sonra suyun temperaturunu, temperatur xassəsi. Görək nələrdir. Bunu qeyd götürmək istəyirsinizsə götürün keçək temperatur xassəsinə. Götürdüm əlim. Aha. Deməli belə. Suyun temperatur xassəsi biz qeyd edirik ki, müxtəlifliyi yalnız onun üst qatı üçün səciyyəvidir. Dünya okeanında maksimum temperatur, maksimum temperatur. Əlbəttə ki, müsbət 28 selsi və müsbət 29 selsi olub. Daha çox müşahidə olunur 5 dərəcə şimal enliyi ilə 10 dərəcə şimal enliyinin arasında. Niyə görə? Çünki günəş bu enliklərdə zenitdə ola bilir deyə. Cənub yarım kürəsində su kütləsi çoxdur deyə, cənubda su kütləsi çox olduğu üçün biz bilirik ki, burada onun qızması üçün daha çox istilik tələb olunur. Yəni, burada istilik çox tələb olunur. Amma suyun burada olması nəyə səbəb olur? Temperaturun illik tərəddüdünün az olmasına. Çünki su bilirsiniz ki, gec qızığı bildiyi halda gec də neynirdi, soyuyurdu. Yoldaşım, okeanlarımızdan ən məşhur Atlantik okeanı. Görək, burada vəziyyət nədir? Atlantik okeanı bildiyiniz kimi forması uzunsovdur. Atlantik okean forması uzunsov olduğundan bu enliklərdə okean sularının temperaturu nisbətən aşağıdır. Coğrafi enliklərdən asıl olaraq biz qeyd edirdik ki, suyun temperaturu ekvatordan başlayaraq qütblərə doğru nə olur yoldaşlar? Azalır. Bu həm də orta illik temperaturun azalması ilə bağlıdır. Və siz yadda saxlayırsınız ki, qütblərə doğru azalır və qütblərdə bu rəqəm mənfi 1,3 və mənfi 1,7 selsiyə qədər enirdi. Okean suyunda temperatur həm də dərinliyə doğru dəyişir, yəni sadəcə enlik üzrə yox, həm də dərinlik üzrə dəyişir. Gəlin buna da nəzər yetirək. Okeanlarda yoldaşlar bildiyiniz kimi dərinlik, belə deyək ki, su kütlələrində dərinliyə doğru dəyişir, bilirsiniz, temperatur. 200 metr dərinliyə də suyun temperaturu, 200 metr dərinliyə qədər suyun temperaturu fəsillər və sutka ərzində dəyişir. Bir fəsil üzrə, bir də sutka ərzində dəyişir. Sutka ərzində. 1000 metr dərinlikdə isə suyun temperaturu artıq, belə deyəcək ki, sabit. Nətər duzluluq sabitdir. Artıq 1000 metr dərinlikdə suyun da temperaturu nisbətən sabit olur. 3 müsbət 4 selsi olmaqla. Yoldaşlar, 200 metr dərinlikdə temperatur fəsillər üzrə dəyişir və sutka ərzində dəyişir. Amma 1000 metrdə o sabitdir. Okean dibində və ona yaxın suyun temperaturu demək olar ki, dəyişmir. Okeanın dib hissəsində, dib hissəsində. Temperatur demək olar ki, dəyişmir. Burada temperatur mənfi 2,5. Mənfi 2,8 selsi olmaqla əlbəttə ki, sabit qalır. Rif dərələrində amma, rif dərələri ilə bağlı belə bir ifadə işlədə. Rif dərələri haraydı? Əlbəttə ki, divergent zonalar. Divergent zonalarda fəal vulkanizm olduğu üçün orada magma təbii ki, suya daxil olduğu zaman suyun temperaturu müsbət 250, müsbət 300 selsiyə qədər yüksələ bilirdi. Bu, yüksək təzyiqlə mürəkkəb tərkibli su sahələri yaradırdı. Yoldaşlar, okean sularında biz danışadık ki, müvafiq olaraq okeanlar üzrə vəziyyət verədik. Okean sularının orta temperaturu, ümumilikdə belə deyək, orta temperaturdan biz danışsaq, okean sularında orta temperatur 27,4 selsiyə hesab olunur. Tropik enliklərdə günəş şüalarının və təbii ki, düşmə bucağı və nə daha böyük olduğu üçün onun böyük bir hissəsi, yəni günəş şüalarının böyük bir hissəsi suyun buxarlanmasına sərf olunur. Ekvatordan şimala və cənuba doğru, yəni qütblərə doğru bu temperatur müvafiq olaraq azalır və qütblərdə rəqəmi gördünüz, mənfi 1,3, 1,7, yəni yuvarlaq 1-2 selsi temperatur arasında dəyişir. Həmçinin biz qeyd eləyəcək ki, sakit okeanın, burada belə bir qeyd eləyək, sakit okeanın ekvatorial və tropiklərdə olan hissəsi daha geniş ərazi tutduğuna görə bura dünyanın ən isti okeanı hesab olunur. Ən isti okean. Burada yoldaşlar orta temperatur təbii ki 19 selsidir. Ardınca biz ikinci yerdə deyəcəyik Hind okeanı. Hind okeanının vəziyyətini mən sizə izah edeyim ki, Hind okeanının ekvatora yaxın ərazilərdə onun sahəsi kiçikdir. Amma şimal hissədən gələn soyuq hava bura daxil ola bilmir. Niyə bilmir bilirsiniz mi? Alp-Himalay geosinklinalına görə.
Avrasiyanın Alp Himalay geosinklinalı ve hündür dağ sistemleri soyuq havanın qarşısını kəsir və soyuq hava bura gələ bilmir. Orta ona görə də bu ikinci yerdədir. Bunun temperaturu olur 17 Selsi müvafiq olaraq. Üçüncü yerdə təbii ki, biz qeyd edəcəyik, bura Atlantik Okeanı gəlir. Atlantik Okeanının sakit ve Hintten geri kalma sebebi elbette ki Atlantik Okeanının formasına göredir. Ekvatoryal ve tropik enliklerde ensiz olduğuna göre bu okean az kızır. Okeanın şimalından ve cənubunda soyuq cereyanlar çoxdur. Ve soyuq cereyanlar çoxdur diye diğer okeanlarla su mübadiləsi intensivdir. Ona göre de suyun orta temperaturu aşağıdır. Bu 16 tam 15 Celsius'a beraberdir. Şimal Buzlu Okeanında ise burada vəziyyət tamamıyla tabii ki biz deyəcəyik fərqlidir. Şimal Buzlu Okeanında suyun orta temperaturu 0 tam 0 tam. Onda 9 Selsidir. Ve biz burada gördüğünüz gibi okeanların sətih hissələrində orta, suyun orta temperaturunun azalma arzılığı belə oldu. Sakit, Hint, Atlantik ve Şimal Buzlu. Bunu belə başa düşün. Enli okeanlarda orta temperaturu yüksək, ensiz ve kütbətrafi ərazilərdə isə temperatur daha aşağı hesab olundu. Yoldaşlar, şimal yarım kürəsində biz qeyd eləyəcəyik ki, şimal yarım kürəsində ərazinin 5-3 hissəsi, cənub yarım kürəsində isə biz qeyd eləyəcəyik ki, ərazinin 5-4 hissəsi təbii ki, sudan təşkil olunduğu üçün cənub yarım kürəsində su kütləsinin payının çox olması onun daha gec qızmasına və gec soyumasına səbəb olur. Okean dibinə doğru suyun təzyiqi ilə bağlı biz nə danışacağıq? Yadda saxlayaq bunu. Deməli, yoldaşlar, okeanın dibinə doğru müəyyən olunmuşdur ki, suyun yalnız üst 50 metr hissəsi, yəni üst 50 metrə qədər olan hissəsi dalğıcılar üçün əlverişli ərazilərdir. Ondan sonra biz bilirik ki, burada adi hava ilə nəfəs almaq olar. 21%-ə qədər bu hissələrdə təbii ki, oksigen mövcuddur və əlbəttə ki, 78%-ə qədər də nə mövcuddur? Azot mövcud. Amma dərinliyə doğru təzyiq artdıqca qanda azot həll olmağa başlayır. Və dərinlik artdıqca qanda azot həll olur və bu da yuxu və hərəkətin itməsinə səbəb olur. Yoldaşlar, 90 metr dərinlikdə mövcud olan oksigen artıq zəhərlidir. Yadda saxlayaq. 90 metr dərinlikdə oksigen artıq müvafiq olaraq yoldaşlar zəhərli olur. Zəhərli. Və burada vəziyyət nədən ibarətdir? Belə halda ərazilərdə etməli əzələlərdə olan qan qaynamağa başlayır və köpük əmələ gətirməyə başlayır. Və belə xəstəliklər kesson xəstəliyi adlanır. Kesson xəstəliyi. Ümumiyyətlə siz bilirsiniz ki, suda təzyiq niyə yaranır? Ümumiyyətlə bilirsiniz, okean suyunun orta sıxlığı, orta sıxlıq. Okeanda orta sıxlık. Bərabərdir 1025 kilogram bölünsün metr kuba. 1 metr kubda 1025 kilogram sıxlıq var. Dərinlik artdıqca temperaturdan ve duzluluqdan asılı olarak təzyiq de artır. Okeanların dərinliyinə doğru düşəndə her 10 metrdə təzyiq 1 atmosfer müvafiq olarak yoldaşlar 1 atmosfer artır. 1 atmosfer artır. Ümumiyyətlə biz bilirik, okeanda dərinlik artdıqca təzyiqin artması suyun temperaturu hansı ki burada qeyd eləmişəm, 1000 metrdən 3-4 Selsi, 4 Selsiyə qədər azaldığı qatda artıq sıxlıq olur, yadda saxlayaq, maksimum olur. Sıxlıq maksimum olur. Və sıxlığın maksimum həddi ən çox müşahidə olunur Antarktida sahillərində. Antarktida sahillərində. Yoldaşlar, siz burada gördüyünüz kimi sət su kütlə, indi biz burada deyəcəyik, okean dibinin müxtəlifliyi. Okean dibinin müxtəlifliyi ilə bağlı olaraq biz nədən danışacağız? Zəhmət olmasa buranı bir dənə qeyd götürün. Okean dibinin müxtəlifliyini izah edeyim. Götürdünüz yoldaşlar. Okean dibinin müxtəlifliyi bir yer. Deməli, burada bizden ne danışır? Ümumiyyətlə, biz bundan əvvəlki mövzular var, hansı ki, litosfer mövzusu. Litosfer mövzusunda biz keçdik ki, okeanın dibine doğru birinci növbədə nə zonası gəlirdi? Şelf, ona biz ne ad vermişdik? Materik, nəyi? Dayazlığı. Bunu bir dənə sürətli yadımıza salaq.
0-200 metre kadar derinlikleriydi. Sertte materik menşeli sökmüş kullanılan örtülüydü. Şimal buzlu okyanın daha büyük belə deyim, sahə formalaşdırırdı. Aşağıya doğru gələndə ikinci yerde biz qeyd edirdik materik müvafiq olarak nəyi? Yamacı. Materik təbii ki yamacı. Materik yamacı 200 metreden 1500-2000 metre derinliklere kadar olan arazilere hat edirdi ki, burada meyilleri kəskin artırdı ve kanyonvari dərələrlə kəsilmiş belliyə forması hesab olunurdu. Üçüncü yerde gelirdi materik ətəyi. Materik ətəyi biz qeyd edirdik ki, 2000 metreden 3000 metre kadar olan arazilere idi ki, hansı ki bura daha çok o materik ve okyan tipli litosfer tavalarının sərhəd zonasını təşkil edirdi. Ve dördüncü 3000-6000 metre derinlikler, esas hissələri, okyanların yatağı adlanan hissələr abissal düzənliklər hesab edilirdi. Abissal düzənliklər. Yoldaşlar, okyan dibinin səthi hamar deyil. Ümumi uzunluğu 80 min kilometrdən çox olan orta okyan sıradağları var. Deməli, burada bilirsiniz ki, divergent zonalar formalaşır və divergent zonalarda formalaşır orta okyan sıra dağları. Orta okyan sıra dağlarını ayıran sərhəd xəttinə biz deyirik rift dərələri. Və bir də burada vulkanlar püskürərək səthə çıxanda yaranırdı vulkanik müvafiq olaraq adalar. Hansı ki orta okyan sıra dağları, divergent sonra da yaranan bu dağlar okyan yer qabının ən qalın yerləri hesab olunurdu. Okyan yer qabının ən qalın yerləri. Vulkanik adaların nümunə olaraq isə İslandiya, Müqəddəs Yelena, Azor, Vaznesenya, Tristan da Cunha veya Galapagos, Pasxa, Havay kimi adaların adını çəkə bilərik. Davamında biz deyirik ki, əlbəttə yer kürəsində bir də konvergent zonalar formalaşırdı. Okyanla materik konvergent zona. Konvergent zona. Konvergent zonalarda ise materik okyan tavaları tokuştuğu zaman yaranırdı. Uzunsov ve dərin çökəkliklər. Uzunsov dərin çökəkliklərə ise biz ad verəcəyik ki, bunlar nələrdir? Əlbəttə ki, novlar. Novlar okyan yer qabığının ən nazik yerləri olmaqla fərqləndirilir və bunların hər ikisi, yəni orta okyan sıra dağları, həm konvergent, həm divergent zona, hər ikisi biz qeyd edəcəyik ki, əlbəttə ki, okyan dibinin əsas relyef formalarıdır. Ən cavan okyan, əlbəttə yaşına görə baxdıqda, cavan okyanlar biz qeyd edəcəyik ki, sahələri böyüyən Atlantik və müvafiq olaraq Hind okyanları hesab olunacaq. Qədim okyanları isə biz qeyd elədiyimiz kimi bura sakit və təbii ki, şimal buzlu okyanları hesab olunacaq. Bunları biz yadda saxlayaq. Yoldaşlar, sakit okyan ən qədim, özür istəyirəm, bunlar sakit okyan və şimal buzlu deyir ki, ən qədim okyanlar hesab olundu. Ardınca okyanların ən dərin nöqtələrinə biz nəzər yetirsək, dedik, sakit okyanda Marian çökəkliyi 11.022, hansı ki bu da nə oldu? Atlantik okyanında Puerto Rico çökəkliyi 8.742. Şimal buzluda Hind okyanının zont çökəkliyi 7.729. Keçən dərsdə vurğulamışdıq. Şimal buzlu okyanında isə Qrenlandiya dənizi 5.527 metr ən dərin yerlər hesab edildi. Dolaşar ki, qaldı okyanların təbii ki biz qeyd edəcəyik işıqlanması. Okyan sularının işıqlanması əlbəttə ki, belə olacaq. Gəlin onu nəzər yetirək. Səthdən dibə doğru, yəni 0 metrdən dibə doğru. Bilirsiniz ki, yalnız üst qat müşahidə olunur ki, burada biz yalnız üst qatda tam işıqlanma müşahidə olunur. Günəş işığı ilə işıqlanan üst hissə 0 metrdən 200 metrə qədər olan ərazidir ki, bu zona yoldaşlar tam işıqlanır. Tam işıqlanır. Buna biz işıqlanma zonası deyirik. Ardınca 200 metrdən siz bilirsiniz ki, 1000 metr dərinliyə qədər olan hissə səpələnən işıqlanmaya, yəni natamam işıqlanmaya malikdir. Natamam işıqlanır. Ardınca biz dedik ki, 2000-dən dərin olan yerlərdə isə artıq daha dərində okyan dibinə qədər zülmət, qaranlıq hökm sürür. Artıq burada işıqlanma yoxdur. Burada dibdə belə deyim, yaşayan heyvanlara biz bentos adı verəcəyik. Suda sərbəst üzən heyvanlara nekton adı verəcəyik. Sərbəst üzə bilməyənlərə isə plankton adı verəcəyik ki, bu da dünya okeanında yaşayan heyvanların xüsusiyyətləri oldu. Okean dibində yaşayanlar oldu. Bentos, bunlar yassı, hamar və lent şəkilli oldular və kordular. Çünki qaranlıq ərazilərdədir. Suda sərbəst üzə bilməyən, okean suyunun hərəkəti ilə bağlı olaraq formalaşanlara isə biz qeyd eləyəcəyik ki, bunlara plankton dedilər. Və səthdə formalaşanlar, yəni suda sərbəst üzənlər isə nektonlar adlandı.
Diyorlar ki, Oçan'da en ışıklı sular, en ışıklı sular belediyeydi. Oçanlarda en şeffaf su, en ışıklı su. Müşahede olunur yollaşar Aralık Denizi'nde. Aralık tabii ki denizi. Ve biz bir şeyi başa düşeyim. Burada suya salınan gümüşü disk, bunu biz böyle başa düşeyim. Gümüşü tabii ki disk. Oçan'da suya salınan gümüşü disk. Biz geydir için 60 metre derinliğe kadar aydın görseniz. 60 metre kadar aydın görseniz. Bu hususiyetine göre Aralık Denizi'nde değiller yoldaşlar, Güzgülü Deniz. Üzgülü deniz. Ardımıza biz böyle bir ifade diyeceğiz ki, dip sularında hem de maksimum sıklığa ve tezyiğe malik idi. Məhz yüksek tezyiğin neticesidir ki, dip heyvanları esasen lentvari şekilde olurdular. Yoldaşlar, bir de biz burada qeyd edəcəyik ki, həmin o gümüşü diskin diametri 30 santimetre yaxındır. 30 santimetre bərabərdir. İndi burada biz bir qeyd deyək. Eyni dərinlik nöqtələrini okeanlarda eyni dərinlik nöqtələrini birləşdirən xətlər izobatlar adlanırdı. Və dərinlikdən asılı olaraq izobatların arası yadda saxlayaq. Xəritələrdə də görmüşsünüz fiziki xəritələrdə. Mavi rənglənirdi. Çökəkliklərin dərinliyi isə rəqəmlə yazılırdı. Yadda saxlayaq. Çökəkliklərin dərinliyi rəqəmlə. Məsələn, Mariyan yazılır. Qabağında 11.022 metr qeyd olunurdu rəqəmlə. Ardınca biz qeyd edəcəyik ki, böyük coğrafi çəkilər dövründə okeanların dərinliyini ölçməkdən ötəri, əvvəllər dərinlik ölçülməkdən ötəri, üzərinə uzun dəmir bağlanmış bir alətdən, buna biz lot deyirdik. Lotdan istifadə olunurdu. Bundan əlavə biz qeyd edəcəyik ki, dünya müharibəsi zamanı okeanların dərinliyini ölçməkdən ötəri, birinci dünya müharibəsi zamanı okeanların dərinliyini ölçməkdən ötəri istifadə olunan alətin adlandı eholot. Eholotun funksiyası okeanların dərinliyə səs siqnalı göndərmək idi. Səs siqnalı göndərilməsi. Yoldaşlar, ardınca biz bilirik ki, eholotun iş prinsipi gəmidən okean dibinə qısa səs siqnalının göndərilməsinə əsaslanır. Okean dibinə göndərilən səs siqnalı 1500 metr böl saniyə sürətlə hərəkət edərək geri qayıdır və qəbul edilirdi. Buna əsasən dərinliklər müəyyən olunurdu. Bunun ardında biz deyirik ki, okeanların dərin hissələrini öyrənməkdə ötəri isə əsas iki alət var idi. Bunlara aiddi batisfer və bir də müvafiq olaraq batiskaf alətləri. Batisfer və batiskaf. Zəhmət olmasa bunu da qeyd götürün. Keçək əlbəttə digər hissələrə. Götürdünüz yoldaşlar. Aha. Böyle bir sual var bizim nəzəriyyə kitabımızda. Okeanın dərinliyinə göndərilən deyir 3000 metr. Okeanın dərinliyi deyir 3000 metrdirsə, 3000 metrdirsə, 3000 metrdirsə. Sualda deyir ki, eholottan göndərilən səs dalğası hansı müddətdən sonra geri qayıdar? Yoldaşlar, eholottan göndərilən səs siqnalının dərinliyə gedib çatıb və geri qayıtması üçün biz nəyi bilməliyik? Birinci növbədə bilməliyik ki, eholottan səs siqnalı əgər suyun dərin qatlarına göndərilirsə, getmə və qayıtmaya səs siqnalı zaman eynidir. Əgər dərinlik müvafiq olaraq 3000 metrdirsə, biz burada bir getmə məsafəsini tapdıqdan, yəni müddətini tapdıqdan sonra qayıtmanı da ikiyə vuraraq tapa bilərik. Gəlin indi nəzər yetirək. Eholottan göndərilən səs siqnalı 1 saniyə 1500 metr yol qət edirsə, əgər 3000 metr dərinlikdə bizdə verilibsə, o zaman burada suyun getmə müddətini tapmaqdan ötəri nə edəcəyik? X bərabərdir. 3000 vur 1 bölünsün 1500. Bu elədi 2 saniyə. Deməli, getmə müddəti 2 saniyə, avtomatik qayıtma da 2 saniyə. Deməli, eholottan göndərilən səs siqnalının geri qayıtma müddəti 4 saniyəyə bərabərdir. Əlbəttə ki, burada biz bunu rahat şəkildə tapa bilərdik. Növbəti sual bizə deyir ki, eholottan göndərilən səs siqnalı, bax belə bir sual verir, eholottan dibə doğru göndərilən səs siqnalı 6 saniyəyə geri qayıdıb. Deməli, 6 saniyəyə geri qayıdıbsa, getməyə də 3 saniyə, qayıtmağa da 3 saniyə vaxt sərf edib. Yəni, siz bu 6-nı 2-yə bölərək həmin o 3 saniyə tapa bilərsiniz. Ondan sonra bizdən bu okeanın dibinin dərinliyini soruşur.
Birebir sadə tənasüb. Bir saniye əgər ekologdan gönderilen ses sinyalı 1500 metre yol qət edirsə, 3 saniye ne kadar gidecek? X. X beraberdi. 3 vurulsun 1500. Bu da beraberdi. 4500 metre eləyəcək. Yoldaşlar, növbəti bir doğal nümunəsi deyək bununla bağlı. Hidromatlar gəmidən göndərilən səs siqnalını 5 saniyə sonra qəbul etmişsə, o hansı dərinlikdədir? Deməli, siz bilirsiniz ki, yoldaşlar, burada hidromat termini, yəni belə deyək də, hidromat, belə deyək, hansı ki, bunlar okeanın daxilində olan bir hissədir. Yəni, belə deyək, səthdən göndərilən səs siqnalı okean daxilində formalaşmış hidronaftlar tərəfindən, naft tərəfindən qəbul olunur. Əgər buradan göndərilən səs siqnalı orada 5 saniyə qəbul olunubsa, biz çox sadə bir qaydanı tətbiq eləyəcəyik. Bu qayda nədən ibarətdir? Əlbəttə, 1 saniyə səs siqnalı 1500 metr yol qət edirsə, 5 saniyəyə nə qədər gedəcək? X. X burada bərabərdir. 5 vurulsun 1500. Əlbəttə ki, 7500 metr hesab olunacaq. Aydın oldu. Bunu da biz qeyd olaraq götürək. Zərbət olmasa. Keçək bu sonradan duzluluq məsələlərinə. İndi duzluluq məsələlərindən sizə nümunələri izah edəcəm. Zərbət olmasa bunu qeyd götürün. Keçək duzluluq məsələlərinə. Belə. Təkrar qoşulun zəhmət olmasa yoldaşlar.